Fikir verirsinizsə, mən basıram, daban getmir. Bu vətər mani olur. Dabanda hardasa 3 barmağa yaxın qısalıq yaranır ona görə. Məcburiyyət qarşısında xəstə ayağını yerə basanda dizin arxaya bu şəkildə rekurvasiya yaranır. Bizim məqsəd bu vətəri uzatmaqdır. Ki yerişi yaxşılaşsın. Eyni ilə də bu tərəfdə. Bu tərəfdə daha yüngüldür. Görürsünüz. Normalda pəncə arxaya getməlidir bu şəkildə. Amma getmir. Bu da yerişinə maneçilik törədir. Axil vətəri uşaq serebral filizin xəstələrdə əksərən belə qısalmış olur. Salam aleyküm. Biz hoş gelmişiz. Ayşe'ne kurban olum ben. Ay benim güzel balam. Ay benim şiliğim balam. Oh, şine kurban. Ne nediler? Emirler sağaltı seni. He? Hele sağalmamışsan? Ölürüm sen için sağalacaksın ben balam, yüreğim benim. Doktor Allah sizi korusun. Çok sağ olun, var olun. İlk günüdür, yəni o həssas vaxtıdır, bunu hamımız bilirik. İndi də sarğısını dəyişdi, deyəsən, ona görə lap biraz uşaq narahat oldu. Mən çox böyük təşəkkür edirəm. İlk öncə klinikamızın rəhbərinə, sonra siz istedadlı həkimlərə, var olun, yaxşı ki varsınız, yaxşı ki Azərbaycanda, bax bu cür bizim peşəkar həkimlərimiz var. Çox böyük bir möcüzə edib bu iki həkim, bax bu iki qızıl həkim, Əfqan həkim, Elmar həkim, Allah sizi var eləsin. İndi uşağın ayaqlarını ikisini də düzləşdiriblər. Allahın köməkliyinə nəticəni də 3 həftədən sonra sizə göstərəcəyik.